Şimdi bunu gazı piskine salan yoldaşın soruşma lazım. Sen Sumqayıt'ta bir ağac ekmişsin mi? Ağacları keserek yerinde obyekt dikmek isteyen şəxsin arzusu ürəyində qaldı. Bütün Respublikanı döndürürler cennete, bunlar ise döndürürler cehenneme. Sumqayıt şəhəri 9-cu mikron ərazisi 23 nömrəli tam orta məktəbin ətrafında ağaclar bir göz qırpımında məhv edilib. Sakinlərin çoxsaylı şikayətləri əsasında sözü gedən ərazidə olduq. Apardığımız araşdırmalar nəticəsində aydın oldu ki, sakinlərinin min bir əzabla əkib becərdikləri ağac naməlum şəxslər tərəfindən kökündən kəsilərək məhv edilib. Bu azmış kimi eyni zamanda burada qazıntı işləri də həyata keçirilib. Ərazidə yeni istifadəyə verilən asfalt örtüyü də ağır tonrajlı yük maşınları tərəfindən bərbad vəziyyətə salınıb. Qazma işləri aparılması nəticəsində 23 nömrəli məktəbə gedən yol keçilməz hala gətirilib. Əlaqədar təşkilatlara çatdırasınız, əlaqədar insanlara bildirəsiniz ki, bu işlərdən bunların xəbəri var, yoxdur. Bu cürə haqsızlıq, bu cürə qanunsuzluq mən inanıram ki, ola bilməz. Bu gördüyünüz yer buradan da böyük, gözəl meşəli idi. Böyük çınarlar vardı, böyük ağaclar vardı. Bunlar cəmaat zəhməti ilə bir-bir olağa aşmışlar. İndi bunu qazıb piskinə salan yoldaşdan soruşmaq lazımdır. Sən Sumqayıt'ta bir dənə ağac ekmişsən mi? Məcbur elə ki, qarajları götürün buradan. Xeyir şərimini sökürük. Bütün buranda məktəbə gedən yol qarış hamısını alıblar hasara. Bu hansı qanuna uyğun? Ən dəhşətlisi ondadır ki, ərazidə ağacları kəsərək yerində obyekt tikdirmək istəyən şəxslər onların bu çirkin əməlinə etirazını bildirən yaşlı qadına da fiziki təzyiq göstəriblər. Ağaclarımı doğrayanda içimə hücum eləyirdilər. Mənim balam, onları balaca-balaca əkmişdim. Bax, özüm də burada olam. Hələ mənim içimə hücum eləyirdilər. Şəhərin 9-cu mikrorayonundakı özbaşınalıq və sakinlərin haqlı narazılığına səbəb olan mövcud vəziyyət Sumqayıt şəhər icra hakimiyyətini dərhal hərəkətə keçirib. Nəzərə alaq ki, ərazi vaxtı ilə aidiyyatı təşkilatlar tərəfindən verildiyindən burada qazıntı işləri də xeyli vaxtdır ki, həyata keçirilmişdi. Vəziyyətdən xəbərdar olan Sumqayıt şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcov ərazidə qazıntı işlərinin dayandırılması və tikintinin aparılmaması üçün müvafiq tapşırıqlar verib. Bununla da ərazidə hər hansı bir obyektin tikintisini həyata keçirmək istəyən şəxsin arzusu ürəyində qalıb. Bunlar hamısı təzə icra başından qabaq olan şeylərdir hamısı. Ağaclarımı doğradılar. Ümid edirik ki, Sumqayıt şəhərində bu kimi özbaşınalıqlara qarşı aidiyyatı qurumlar tərəfindən qanuna müvafiq addımlar atılacaq. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı cənab Zakir Fərəcov tapşırıq vermişdir və göstəriş vermişdir ki, heç bir ağac kəsilə bilməz, heç bir tikinti aparıla bilməz. Çünki qanunsuz tikirlər Sumqayıt şəhərində baş alıb gedir. Ona görə də konkret bu işlər tam dayandırılmışdır, iş ola bilməz, heç bir tikinti aparıla bilməz şəhər ərazisində. Bununla bağlı olub, buna baxmayaraq, Sumqayıt şəhərinin 9-cu mikrorayon ərazisində son günlər katlavan qazıntısına başlanılmışdır və bundan məlumat vaxtında verilmədiyinə görə müəyyən işlər, qazıntı işlər aparılmışdır həmin ərazidə. Dərhal şəhər rəhbərliyinə məlumat çatan kimi həmin işlər dayandırılmışdır hal-hazırda. Bu ərazilərə məsul şəxslər, bəziləri işdən azad edilmişdir, bəzilərinə isə şiddətli töhmət verilmişdir. Mənzil istismar sahəsinin rəisi işdən azad edilmişdir. Tikinti və arxitektura şöbəsinin idarəsinin işçisi, həmin əraziyə nəzarət edən şəxs işindən azad edilmişdir. Və ərazi üzrə icra nümayəndəsi töhmət, rəhbərlik tərəfindən töhmətləndirilmişdir və şiddətli töhmət verilmişdir. Ona görə də şəhər ərazisində qanunsuz tikirlər bir mənalı olaraq aparıla bilməz, ağaclara əl dəyə bilməz və yeni ağaclar əkilməlidir rəhbərliyin göstərişi əsasında və şəhərdə təmizlik işləri sürətlə davam etdirilməlidir ki, şəhər öz vəziyyətinə gələ bilsin. Yeri gəlmişkən şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov şəhər müşavirəsində qanunsuz tikillərə, memarlıq üslubunun pozulmasına, digər qanunsuz hallara qəti münasibətini bildirmiş, şəhərdə gedən bütün tikintilərin dayandırılmasına göstəriş vermişdi və qanunu pozan məmurların cəzalandırılacağını vurğulamışdı. Gülər Qulyeva, Elbrus İsmayılov, Dünya TV.